Və Şuşada Zöhrə xanımın anası bir Qarabağ gözəli olub. Hansı ki onun... Bax bu bulaqda, meydan bulaq. Bax bizim evimiz, bizim evimiz bu Gövhər Ağa məscidindən aşağıda, sağda. Ha. Ha, bundan aşağı polislə üzbəüz bina vardı. O binanın üstündə altı da sex idi. Yəni biz orada üzbəüzdə qalırıq. Bax bu Gövhər Ağa məscidi düz bizim evin yanındaydı. Orada bir gastronom vardı. Gastronomun arxasında köndələn dayanan bir bina. İndiyənə qədər evimizə gedən yol, qapımız, evimizin içi. Mən dünən yediyimi bugün yadımdan çıxardıram. Amma onu mən heç bir zaman unuda bilmərəm. Rənginə qədər, formasına qədər, nənəmgilin məhəlləsinə qədər, yaşadığımız o küçələrə qədər, məktəbimizə qədər, cıdır düzünə qədər. Bəli, bu sağ tərəf bazar idi. Sağ tərəf bazar idi. O Gövhər Ağa məscididir. Bu meydan bulağıdır. Buradan aşağı düşürsən bizim evə gedirdik. Cıdır düzünə yox, hələ oradan çox var idi. Cıdır düzünə düz aşağı gedirdin, sonra dikə qalxırdın oradan. Yəni çox... Bəli, bəli, çox orada bu meydan bulağının da bazarın da böyründə Natavanın bulağı var idi. Natavan bulağı var idi. Orada onun şəkili falan vurulmuşdu. Daşın üzərinə həkk olunmuşdu. Ümumiyyətlə Zöhrə xan, necə xatırlayırsınız bax Şuşalı illərinizi? Şuşalı illərim heç gözümün önündən getmir ki. Yəni mən orada doğulmuşam. Kim harda doğulur, o torpaq çəkir adamı. Mən orada ayaq açmışam. Birinci sinifə orada getmişəm. Rəhmətli Mərdan müəllimin məktəbi idi, direktor Mərdan müəllim idi. Mənim atam Şuşa Mədəniyyət Şöbəsinin raykomda müdiri olub, həm də teatrın direktoru. Tarixi şəxsiyyətlərdən biri olub, tarizən olub. Anam Üzeyir Hacıbayev adına Şuşa Musiqili Dram Teatrının 16 il aparıcı aktrisası olub. Sonra Jdanov əyalət teatrlarını bağlayandan sonra atam anama icazə vermədi, davam eləsin sənətin. Yəni, kötülü Şuşalıyıq da. Mamam Hacı Əhmədin nəvəsiydim. Şuşadan böyük dahilər çıxıb. Yusuf Vəzir Çəmənzəmənli, Vəzirov, Üzeyir bəy, Xanəmi, Bülbül. Çox sayarım mən. Nəvvab. Şuşa Azərbaycana Cabbar əmə elə dahilər bağışlayıb ki, 100 ildə bundan sonra erməni yığışa onlardan... Onların bir dənə Xaçaturyanı var, o da demə Yahudiymiş. Aram Xaçaturyan. O da heç erməni döyülmüş. Yəni ki, onlar hər zaman bizdən oğurduyub torpağımızı da, musiqimizi də, ədəbiyyatımızı da. Oğru bir tayfadılar, etnik bir qrupdular. Onlar xalq deyil. Mən Allahdan bir arzum var ki, bir möcüzə eləsin. Yəni ki, gecə yataq səhər duraq görək ki, Şuşamız qaytarılıb özümüzə. Əsir qalan nənə-babalarımızın qəbirləri. Yəni artıq şumlanıb. Eybi yox, amma özümüzə qayıtsın Şuşa. Şuşa bizim alın yazımız, Şuşa bizim başımızın tacı, zümrüd qaşlı tacımız idi. Şuşanı mənə belə gəlir ki, nəsə, iyi danışır. İnsan danışdıqca tükənməz ki, mədəniyyəti, tarixi, istəksəməz. Son vaxt 89-cu ildə çıxmışam Şuşadan. 89-da biz çıxdıq, Şuşa blokada olundu. Hə, biz 92-ci ildə blokada olunduğu zaman... 89-da artıq giriş-çıxış məhdudlaşdırılırdı. Ona daş atmağa başlayırdılar, avtobusları falan, sonra gülləyə keçdə. Yəni, Cıdır düzündə anam əyildi ki, torpaqdan götürsün. Dedim, nə qarırsan? Dedi, torpaq götürürəm, qəbrimə tökərsən. Dedim, gələni gətirəcəm, sən gələni götürərsən. Boynum sınsın, kaş qoyuydum, götürəydim. Şuşa işğal olunanda anamın üç gün dili batdı. Nitqi tutuldu, üç gün danışa bilmədi. Yəni ki, Şuşa bizim ən yaralı yerimizdir. Mən Şuşada dilənçi görməmişəm. Düzdür mü? Şuşada dilənçi olmazdı. Hambalıq eləyərdilər, dilənməzdilər. Şuşa o qədər mədəni bir yer idi ki, zarafatçıl. Bir konsert bıraxmazdılar. Kim gəlirdi Şuşaya qastrola? Hamı bir nəfər kimi gedirdi. Yeməzdilər, qonağa yedirdərdilər. Şuşanın cəmatı çox şəxsiyyətli idi. Baxın, bir məqam da var, mənim xatirimdə də biz uşaq idiq onda, hətta bu Sovet dönəminə düşmüşdü, çünki biz də həm də o dönəmlərin uşaqlarıyıq eyni zamanda. Mənim yadımdadır ki, biz Noruz bayramı tonqallarını çox çətinliklə insanlar gizlin-gizlin yandırırdılar, üstündən atlanırdılar. Çünki çox icazə verilmirdi ki, hətta məscidi çevirib muzeyə çevirmişdilər məscidi, Gövhər Ağa məscidini. Sonradan insanlar buna çox etiraz edirdilər, aşuranı necə saxlayırdılar, bilirik ki, Şuşa əhli böyük bir, məsələn, orada tamam başqa bir... O inancı, o bəndələrin... Yəni, qarşıda reklamlarımız var, reklamlardan həmən sonra buradayıq, diqqətli olun.